Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğanın İsveçin NATO-ya daxil olması ilə bağlı vetosunu ləğv etmək qərarından sonra Amerika Birləşmiş Ştatları Türkiyəyə F-16 döyüş təyyarələri verməyə davam edəcək. Bu barədə The Financial Times xəbər yayıb. Məlumatda görə, ABŞ Milli Təhlükəsizlik Məshaviri Jeyk Salivan təsdiqləyib ki, prezident Joe Biden bununla bağlı heç bir şərt qoymayıb və Konqresslə məsləhətləşmələri davam etdirməni niyyətindədir.